Əsəd bəy, əvvəl Zeynallı məhkəmə prosesi bitdi, bugünkü məhkəmə prosesi. Məhkəmədə nələr oldu? Şahid gəlmişdi. Kimlər dindirildi? Bugün iki şahid gəlmişdi. Eynullah xatırlayıb, bir də onun işçisi gəlmişdi, bir xanımıdır. Təxminən bir iki suala cavab verdi ki, sən nə edirsən? Deyir ki, YouTube-a yerləşmişəm və s. Amma Eynullah Fətullayev, əvvəla onu deyim ki, həmişə demişəm, suallar verilir, o suallara da cavab vermişəm. Azərbaycanda hamıya aydındır ki, gün kimi aydındır, artıq bunun sübuta da ehtiyacı yoxdur, hamı bilir. Hamı bunu belə də qəbul edir ki, Azərbaycanda məhkəmə sistemi iflası uğruyub, Azərbaycanda məhkəmə sistemi yoxdur. Azərbaycanda məhkəmələr ancaq yuxarı orqanların, tabi olduğu orqanların tapşırıqlarını yerinə yetirməklə məşğul. Burada da bu ümumiyyətlə ona görə də məhkəmələr müstəqil deyil, hakimlər də müstəqil deyil. Bu ümumiyyətlə mən belə hesab edirəm ki, bir şey diqqətinizə çatdırım ki, məhkəmələr, bu tipli məhkəmələr bir əvvəlcədən ssenariləşdirilmiş bir teatr tamaşası kimi bir şeydir. Burada məhkəmə tamaşasıdır. Məhkəmənin özü yoxdur. Həqiqətən də doğrudan nə isə sözün həqiqi mənasını mühakimə eləmək istiqamətində hər hansı bir iş görülmür. Mən görmürəm onu. Hakim müstəqil deyil. Hakim sözü Allahın adlarından biridir. Hakim sözünə ədalət sözünün o ki, qarşılaşdıranda bunlar sinonimdir. Hakim ədalət deməkdir. Amma Azərbaycan məhkəmələrində bu hakimlərin heç birindən mən indiyə qədər yüzlərlə məhkəmələrdə olmuşam, müşahidələr aparmışam, monitorinqlər aparmışam. Bir dənə hakimdə indiyə kimi ədalət görməmişim. Bir dənəsində ədalət görməmişim. Xüsusən də siyasi məhbuslara, siyasi motivlərlə həbs olunan insanlara qarşı ədalət anında bir o iğnənin ucu qədər də, bir zərrə qədər də bir şey görməmişəm. Burada da görünürdü ki, ibtidai istintaqda, burada gedən istintaqda, məhkəmə istintaqda ədalətsiz gedir. Araşdırma aparmaq fikirlərində deyillər. Görünür ki, bəri başdan o ki, o hərəkətlərdən, manevralardan, o ki, müəyyən o ki, manevrlərdən adam, başı çıxan adam, hüquqdan bir balaca başı çıxan adam hiss eləyir ki, burada həqiqəti araşdırmaq məqsədi qarşıya qoyulmuyor. Burada nədir? Məsələn, deyək ki, Eynullah Fətullayevin ifadələrində. Eynullah Fətullayev ifadələr verir ki, mən Elçinlə neçə dəfə danışmışam, Rasim Məmmədovun həyat yoldaşını neçə dəfə danışmışam, mənə belə deyiblər, o birisi belə deyib, bu birisi belə deyib. Amma bunun hamısı sözdən ibarət olan bir şey yoxdur. Bunun araşdırılması, mən onu deyim ki, Eynullah Fətullayevin burada verdiyi ifadələrlə onun verdiyi, iftidaisindəki verdiyi ifadələr eynidir. Bu ifadələr verilib, bu şəkildə də verilib. Dəyişmir, belə elə də verilib. Amma məsələ buradadır ki, nə iftidai istintaq, nə də burada gedən məhkəmə istintaqı o məsələni araşdırmaq istəmir ki, bunların bu Eynullah Fətullayevin dediyi sözlər, irəli sürdüyü fikirlər, o Əvəz Zeynalının təqsirləndirilməsinə istiqamətlənmiş fikirlər doğrudur ya yox. Məsələn deyir ki, mən danışmışam. Mən bildiyimə görə, eşitdiyimə görə, dəqiq bilmirəm. Eşitdiyimə görə Eynullah Fətullayev bütün danışıqları, onunla telefon əlaqələri saxlayan adamların danışıqlarının hamısını qeydinə aparır. Elçin Sadıqov. Yox, Sadın özü də. Eynullahın özü də. Mənə belə deyiblər. Dəqiq bilmirəm. Əgər belədirsə, Eynullah Fətullayev o dediklərinin doğru olduğunu sübut eləmək üçün istintaqa verməlidir. Həm də istintaq maraqlı olmalı idi ki, sən bu verdiyin ifadənin hər biri bir qandır. Bunu təsdiq eləmək üçün əlində material var, sübut var, yoxsa yox. Bu sübutların heç biri yoxdur. İstintaq materiali, əgər onun özündə olmasa belə, o səsləri yazmasa belə, mənim o dediyim o ki, mənə verilən məlumat doğru olmasa belə, hakimiyyətin üstündə qorqanın əlində imkan var ki, ixtiyar var ki, operatorun Azərselsa Azərseldən, Baksel-sa Baksel, o bir Nardısa Nardan o danışıqları çıxarsın və qoysun sənədin içərisinə ki, həqiqətən də Elçin Sadıqov bu adama nə deyib? Bu Elçin Sadıqova nə deyib? Bunların arasındakı danışıqlar nədir? Və yaxud da ki, Rasim Məmmədovun həyat yoldaşının aralarında olan danışıq nədir? Bunların hamısını ortalığa qoymalıdır. Bu dolarda sübut. Ortalıqda bir sübut yoxdur. İndiyə qədər bir sübut. Nə ibtidai istintaqda,
nə də ki məhkəmə istintaqında bir sübut ortalığa çıxarılmır. Mülahizələrdir, sözlərdir, quru sözlərdir. Bu sözlərdən başqa heç nə yoxdur. Qanunvericilik mülahizələrlə insanları mühakimə eləməyi qadağan eləyir. Burada olanlar hamısı mülahizələrdir və Əvəz Zeynallı da, Elnur Şükürov da mülahizələrə görə, mülahizələr əsasında ittiham olunurlar. Hər ikisi hesab edirəm ki, məhbus, siyasi məhbusdurlar. Sifarişlə o istintaqın aparılmaması da, o həqiqəti ortalığa çıxarma meylinin görünməməsi də birbaşa ondan, ona əsaslanır ki, bu adamlar həqiqəti meydana çıxarmaq istəmirlər. Yuxarıdan nə tapşırıq veriblərsə, o tapşırığı yerinə yetirmək istiqamətində fəaliyyət göstərirlər. Ayrı bir şey yoxdur. Oldu, çox sağ olun. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Aqil bəy, xoş gördük sizi. Məhkəmə bitdi bu günləri. Məhkəmə haqqında izləyicilərimizə məlumat verərdi zəhmət olmasa. Yəni, Əvəz bəyin Elnur Şükürovun ittiham olunması üzrə, yəni, bugün məhkəmə prosesi davam edilirdi. Şahidlərdən bir, açarlı şahidlərdən biri Elnullah Fətullayev gəlmişdi, jurnalist. Ya da ki, o da ki, yəni, bütün məlumatları ona deyilmiş informasiya vasitəsilə ona məlum olmasını, şəxsən bu məsələdə Əvəz Zeynallı ilə bağlı, Əvəz Zeynallı da pulun alması və yaxud da pulun götürülməsi, kimsə təhdid etməsi, hədə qorxu gəlməsinə dair heç bir məsələ deyilmədi. Ümumiyyətlə, ona verilmiş məlumatlar əsasında, hansı ki Rasim Məmmədovun yoldaşı məlumat verib və olan informasiyalar dedi. Başqa belə bir şey yox, əhəmiyyətli bir şey yoxdur. Yəni, ittihamı təsdiq edəcək, hər hansı bir məlumat vermədi. Məhkəmədə Elçin bəyin güya qolunda səs qayd eləyən tez saatdan danışılır. O, istintaq işində aid olunub orada göstərilib. Yox, istintaq materiallarında ya elə video görüntü var, ya da ki səs yazısı var, belə bir şey yoxdur. Və eyni zamanda bildiyiniz kimi Elnullah Fətullayev Osman qızı verilişində demişdi ki, video görüntü də var. Özü bugün inkar elədi, deyə elə bir görüntü zat yoxdur. Başqa şahidlər var idi mi? Başqa şahid bilək ki, haqqımız informasiya portalının bildiyim qədər reklam işi üzrə menedjeri gəlmişdi. O, səs yazısının işlənib sosial şəbəkə, YouTube sosial şəbəkəsinə yerləşdirilməsindən danışdı. Başqa heç bir şey. Bunun bugün olan şahidlərin ittihama aidiyyəti yox idi. Bir vəkil olaraq sizin bugün Elnullah Fətullayevin şahid kimi verdiyi ifadələr sizi qane elədi? Yəni, Elnullah Fətullayev yenə deyir, amma verdiyi ifadə ilə, Əvəz Zeynallı ilə bağlı heç bir aidiyyəti yoxdur. Sadəcə ona verilən informasiyadır. O informasiyaya əsasən çıxış elədi. Və orada da qəşdi olaraq Əvəz Zeynallının kiməsə hədə qrupu gəlib pul tələb etməsi və yəni pul almasına dair hər hansı bir detalı sübutu yoxdur. Səs qayıtları nəyə silinib? Onu mən, o səs nəyə? Təhkimində cinayət işi yoxdursa, orada pul söhbəti getirilsə, nəyə silinib? Onu siləndən soruşum, mən nə bilim. Soruşduq da. Növbəti silən, soruşduq. Ona Elnullah Fətullayevə kimsə atıb, o silib. Yəni, sosial şəbəkələrdən də silinib. Növbəti məhkəmə, ümumiyyətcə, neçə dənə şahid qalıb indən sonra məhkəmə prosesi? Bir neçə şahid var, yəni açar şahidlər durur hələ. Əsas kimlər qalıbdır ki? Elçin Sadıqov havaq dəvət olunacaq. Sual vermiş bu cəhətdə. Mən Elçin Sadıqovla bağlı epizoda demişəm. Elçin Sadıqov ifadə verən zaman təqsirləndirilən şəxs qismində ifadə verir. Təqsirləndirilən şəxs qismində ifadə verən şəxsin də yalan danışmamağa görə cinayət məsuliyyətinə cəlb olunacağına dair hər hansı bir iltizama imza atmır. Nəticə olaraq təqsirləndirilən şəxs, istənilən təqsirləndirilən şəxs ifadə verməyə, verməməyə, yalan danışmağa, faktları təhrif etməyə onun haqqıdır. Kimsə bunu ona görə hər hansı bir məsuliyyətə cəlb eləyə bilməz. Və nəticədə də biz hal-hazır müdafiə mövqeyimiz ondan ibarətdir ki, Elçin Sadıqovun ifadəsi ümumiyyətlə sübutlar siyahısından çıxarılsın. O müdafiə metodunu elə seçib. Və nəticə olaraq o şahid deyil. Statüs şahid deyil. Qosanda necə olacaq? Ay, adil. Yo, biz, yəni... O, deməli, oradan tamamilə çıxardırıq, hər tərəfdən çıxardırıq. Amma fakt olaraq bu adam həmən vəsaitdir ki, hansı ki Əvəz Zeynallı bilirsiniz, 12 ayda həbsdə yatır həmin məsələyə görə. Bu adam həmin vəsaiti alıb, həmin vəsaiti qaytarıb.
10 dənə də bir ayaq üstə yalan danışır. Aydın deyil. O vəsaitin alıb qaytarılması onunla Rasim Məmmədovun ailəsi arasında olan məsələdir. Biz bugünkü gündə əvvəl Zeynalından danışırıqsa, bizim cinayət işi materiallarında, yenə deyirəm, Elçin Sadıqovun ifadəsi çıxarılmalıdır. Qanun tələbidir. Bəs Əvəz bəy gözəl bir söz şeylə ifadə etdi ki, mən bugün burada Məmmədova görə məhkum olunmuşam, ona görə tutulmuşam. Həmin bu 20 min pul söhbətinə görə. Əgər bu günləri o pulun söhbətində də Elçin Sadıqov gəlmirsə, şahid kimi istifadə, yəni burada iştirak etməyirsə, bunda Əvəz bəy nəyə görə bu qədər uzadırlar bir ildə məhkəmədə, yəni həbsdə saxlayırlar? O, bilirsiniz, əsassız yerə o qədər həbsdə saxlanılan insanlar var ki, siz hüquqi dövlətdə yaşamırsınız. Yəni, tutalım ki, məhkəmənin effektiv indeksinin yüksək olduğu ölkədə yaşamırsınız. Və nəticə olaraq, yəni burada hər hansı bir bəzən hüquqdan, mənlikdən danışmaq ilə ağlabatan deyil. Yəni, Elçin Sadıqova demək şahid kimi gəlməyəcək. Yəni, qanunvericilik icazə verir. İcazə vermək. Aqil bəy, Enulla bəy belə bir söz istifadə elədi ki, Elçin Sadıqovun etdiyi hərəkət şərəfsizdir. Yəni, onu nəyə ilham vurmaq istəyirəm? Valla, onu mən deyə bilmərəm. O, bir-birlərini yaxşı tanıyırlar. O, ikisi arasında olan məsələdir. Yəni, mən ona hər hansı bir şərh verə bilmərəm. Oldu, sağ olun. Çəkilişdəyəm də, çəkilişdəyəm, əl çəkilir, çəkilişdəyəm. Necə keçdi məhkəmə prosesi? Məhkəmə prosesi necə keçdi sualı göz qabağındadır. Əvvəl özü təqdim edin. Mən jurnalist Elnur Şükürovun atasıyam. Elnur Şükürov artıq bir il iki ay yaxındır ki, haqsız olaraq saxlanılır burada. Saxlanılmasının da səbəbi aydındır. Mən dəfələrlə demişəm və deməkdə də davam edirəm. Elnur Şükürov hamıya məlumdur ki, Cəlilabadın problemləri haqqında danışıb. Ölkənin problemləri, ölkədə gedən problemlər haqqında danışıb. Əsas Cəlilabad problemləri haqqında danışdığına görə bu günləri çox hörmətli deyək də, hörmətli dövlətə nəzarət üzrə Cənab Prezidentin köməkçisi Kərəm Əsənov tərəfindən məhbusdur, saxlanılıb. Bugünə qədər 3 epizodla ittiham olunur. 3 epizodun içində də heç bir şikayətçi yoxdur. Elnurdan şikayətçi yoxdur. Elnur nə ilə ittiham olur, necə ittiham olunur, nə səbəbə ittiham olunur? Biz hələ bugünə qədər onu bizə çatmır. Amma bütün bunlara baxmayaraq, ürək dolusu deyirik ki, biz hüquqi dövlətdə yaşayırıq. Hüquqi dövlətdə yaşayırıqsə və bunun hüquqşünasları niyə bu gündədir? Nə üçün bu gündədir? Sualı çıxır ortalığa. Bəli, bugün gedən məhkəmə prosesi hamımızın gözünün qabağındadır. İstər jurnalistlərin, istər hüquq müdafiəçilərinin, istər ziyalıların. Yəni, hər kəsin gözünün qabağında baş verir. Eynullah Fatullayev bu günləri şahid qismində gəldi, ancaq eşitdiklərlə danışdı. Görəsən, bu insan haçan gördüyündən danışacaq. Nə eşidib və eşitdikləri Eşitdiklərlə danışdı. Eşitdiyi nədir? Nədən ibarətdir? Nə bilim, telefonda belə dedilər. Nə bilim, belə eşitdim, belə yazdılar, belə pozdular. Ancaq eşitdiklərlə danışdılar. Amma biz hüquqi dövlətdə yaşadığımız kimi eyni zamanda da müsəlmanıq. Müsəlmançılığa da Həzrəti Əli Əleyhisselam vasitəsilə başlamışıq. Həzrəti Əli Əleyhisselama sual verirlər ki, sən həqqi necə görürsən? Əlin qoyur belə. Həqlə nahaqqın arasında 4 barmaq yol var. Deyirlər, yəli, necə başa düşək ki, o nə deməkdir? Deyir, həq gözü ilə gördüyündür, nahaq qulağın. Bu adam bu günləri ancaq qulağı ilə eşitdiklərlə danışdı, telefondan danışdı. Amma bir əşyayı, dəlil, bir subut ortalığa çıxardıb qoya bilmədi ki, bəli, Əvəz müəllim bu sahədə günahkar. Elçin Sadıqov, qulaq as, üzr istəyirəm. Elçin Sadıqov, nə eləyib, nə qayırıb,
özü üçün nəsə alıbsa, Əvəz müəllimin vasitəsilə ondan istifadə eləməyə cəhd eləyibsə, bunlar hamısı göz qabağındadır. Amma nəticədə Əvəz müəllim nə o əşyayı dəlili görüb, nə ona çatıb, yəni bütün danışıqlardan belə çıxdı da, bəlkə mən səhv danışıram. Və Elçin Sadıqov həmin vəsaiti də elə geri qaytarıb. Eynullah Fətullayevin yəni həyəcanını hiss eləyib, onun təbil çalmasını işləyib, onun hədəsindən qorxub, nədənsə qorxubsa, aldığı vəsaiti də birbaşa geri qaytarıb. Bu belədir. İndi burada sual olunur. Əvəz Zeynallının burada nə günahı var? Kimsə ortalıqda nəsə istifadə eləməyə cəhd eləyibsə, alınmayıb, qaytarıb geri vəsaiti verir. Bu günləri, valla nə qədər danışasan, çox danışmağa söz çoxdur. Amma bütün bunlara baxmayaraq, mən o qənaətə gəlirəm ki, istər Əvəz Zeynallı, istər Elnur Şükürov, əsasız olaraq orada saxlanılır. Amma onları orada saxlatdıran Allah tərəfindən cəza alacaq. Bəndə tərəfi mümkün deyil. Allah cəzasını verəcək. Bir dənə axtıncı sualı verim. Mən eşidirəm, bəli. Deməli, orada müraciət eləmişlər, vəsatət qaldırmışlar ki, Elnurun az yaşlı uşaqları var, yoldaşı xəstədir və bununla bağlı müraciət eləmişdilər. Amma buna baxmayaraq, deməli, dövlət itamçısı dedi ki, hələ şahidlərin bəziləri dindirilməyib və Elnur Şükürov təhlükə yaradır cəmiyyət üçün, şahidlər üçün. Sizcə, atasız nə təhlükə yaradır Elnur Şükürov? Bəli, burada dövlət itamçısı tam şəkildə görünür ki, çalışır ki, Baş Prokurorluğun İstintaq İdarəsinin də tərtib olunmuş materialların üzərində möhkəm-möhkəm otursun və onu təsdiqinə çalışır. O sual çıxır ki, ortalığa, bəli, Elnur Şükürov azadlıqda olsa təhlükə yaradar. Elnur Şükürov nə təhlükəsi yarada bilər, neyinəyə bilər? Xahiş edərədim ki, həmən prokuror onun haqqında bizə izahat versin, rəsmi izahat versin ki, hansı təhlükəni yarada bilər, neyinəyə bilər? Peki, jurnalist kimi araşdırmalarından bağlı bir deyil. Burada jurnalist kimi araşdırma heç var. Mən üzr istəyirəm ki, siz hamınız gözəl bilirsiniz bunu. Yəni, çəkilişlərdə iştirak edirsiniz, hüquqşünasların sözlərini eşidirsiniz. Ən azı hüquqşünaslar qədər bilirsiniz. Bəli. Jurnalist nə təhlükə yarada bilər? Neyinəyə bilər? Jurnalist olanı işıqlandırır. Mən birbaşa burada müraciət edirəm. Dövlət təhlükəsizlik xidmətinə. Cənab prezidentə. Elnur Şükürov nə təhlükə yarada bilər? Nə üçün yarada bilər? Nədən ötürü yarada bilər? Neyini bilər axı? Bu Elnurda nə səlahiyyət var? Elnur araşdırmacı jurnalist. Bu Cəllabadın problemlərindən danışıb. Cəllabadın köçən kətlərindən danışıb. Bir daha deyirəm. Cəllabadın əzab çəkən, zülüm içində yaşayan, sosial problemlərin içərisində çulqalaşan insanlardan danışıb. Yoldan danışıb, işıqdan danışıb, olmayan kətlərdə, məktəblərdən danışıb. Elnur yalnız və yalnız ictimaiyyətin problemlərlə danışır. Və danışmasının da bir mənalı səbəbi cənab prezident, siz özünüz olmuşsunuz. Siz dəvət eləmişsiniz. İctimai nəzarəti siz yaratmışsınız. Siz çağırmışsınız. Demişsiniz ki, mən mətbuatdan alıram hər şeyi. Mətbuatdan almağa özümün vaxtım yoxsa, nəvələrin vasitəsilə alıram. Yaxınların vasitəsilə alıram. Ancaq bunu mətbuatdan alıram. Əgər mətbuat yoxsa, siz nədən xəbər biləcəksiniz? O məmurlar sizə nə deyəcək? Elə nə varsa bunu mətbuat deyilə, media deyilə. Siz niyə eşitmirsiniz bizim səsimizi? Hasan eşidəcəksiniz, nə vaxt eşidəcəksiniz, nə zaman eşidəcəksiniz? Axı, belə zülüm olmaz. Axı, bu zülüm axır ərşə qalxır. Ərşə qalxır, valla ərşə qalxır. Eşidin, Elnur vəsadət verdi. İki az yaşlı övladı, atasının xəstə olması, anasının xəstə olması və digər problemlərin qeyd eləmişdi ona. Eyni zamanda da istintiq məhdurların demək olar ki, tamamlanması üzrədir. Sən bunu niyə bıraxmamalısan? Nədən ötürü bıraxmamalısan? Nə üçün bu təhlükəsi yaradır? Mən xahiş edirəm. Mən bir daha üzümü tuturam. Dövlət təhlükəsizlik xidmətinə. Elnur nə təhlükə yarada bilər?
Hansı təhlükəni yarada bilər? Mən xahiş edirəm ki, o barədə bizə məlumat versin. Təşəkkür edirəm Zakir müəllim. Sən mənim sağ olun. Şəmmə xanım, sizi bir dəqiqə. Çəkin sizi bir dəqiqə. Şəmmə xanım, sizə bir sualım var. Məhkəmə geçsiz haqqıda nə deyə bilərsiniz? Məhkəmənin gedişindən əvvəl mən bütün Xural tamaşaçılarını salamlayıram. Bütün xalqımızı salamlayıram. Bu bir həftədə yaşadığımız bu qürur hissinə görə əvvəl şəhid analarının qarşısında baş əyirəm. Ondan sonra şəhidlərim qarşısında baş əyirəm. Qazilərin gözlərindən öpürəm. Allaha əmanət edirəm hamısını. Səngərdə olan vətən qoruyan oğullarımızın gözlərindən öpürəm Allaha. Bugünkü gündə bu müqəddəs gündə əmanət edirəm. Ondan da Ali Başkomandanımız başda olmaqla bu torpaqlarımızın suverenliyimizin təmin olunduğuna görə, Qarabağımızın tamına alındığına görə bütün xalqımı təbrik edirəm. Hamınızı təbrik edirəm. Əvəzin məhkəməsindən heç kim razı olmaz. Bu bir ildə, bir il bir aydır nahaqdan yatan məhkəmədən heç nə yox, ortalıqda heç nə yox gələn deyil, görməmişəm, bilməmişəm. Bu məhkəmədən heç kim razı qalmaz. Amma bu məhkəmənin gedişindən demək olar ki, mən razı qaldım. Enula bəyin danışıqları mənim çox xoşuma gəldi, olanı danışdı, Allah köməyində dursun. Olanı elçinin danışdı deyirsiniz, məsələn, danışdıqları əsas hansı ifadələr sizi razı saldı? Əsas məni o razı saldı ki, o təşəbbüsün elçindən gəldiyini danışdı birinci. Bu təşəbbüs elçindən gəlib, bu, o evin iç adamı olduğuna görə o evin bütün hər dərdini, sərini bilir. Bilən adam kimi də elçinin... Bir də dedi ki, mən şahidim yox, sübutum yox. Mən ilə Eynula bəyə demək istəyirəm ki, şahid sübut nətər olur? Mehriban xanım pulu əlindən elçinə sahib verir, sabah da elçindən sahib götürür. Şahid sübut bundan artıq nə şahid sübut olacaq? Eynula bəyin bir də sözü xoşuma gəldi ki, onlar dilçidirlər daha, jurnalistlər dil adamıdırlar. O dəlal sözünü nə qədər fikirləşsəm, yadıma sala bilməzdim. Elçini dəlal adlandırdı, qurban olma onun dilləri. Elçini ben 14 ildir tanıyıram. Elçin 11 ay əvəzi məhkəməsi getdi. Mən elçinin dilindən 11 kəlmə əvəzi müdafiəsi haqqında söz işlədim. Dəyəndə də əvəz deyirdi elçin, niyə gəlmirsən, niyə məni müdafiə eləmirsən? Deyirdi, əvəz müəllim özün sənin zatın eləyirsən, vəkilliyin, sən iş vəkil lazımdır. Elçin əvəzin xasiyyətini örgəndi, bildi ki, əvəz. Üzünə gülənin o dəqiqə elə bilir ki, da qardaşıdır, yoldaşıdır, iç adamı. Bunun dostu, sirdaşı, bir-birindən çörək kəsib, bir-birimizin, biz elçinin atasının yas yerində iştirak eləmişik biz. Toy yolu edər, ad günü yolu edər bir-birinə aladarsan, olar. Yasında iştirak eləmişik biz o adamı. O ki, əvəzi arxadan vurdu da, mən nə deyim ona? Da mənim ona sözüm yoxdur. Bu cuma günündə mən Allahdan bir möcüzə gözləyirəm.